Mən gələndə bu torpağa balaca uşaq idim. Bu torpaqda yaşamışam, boy ataraq böyümüşəm. Bu torpağın bal suyundan doyunca da mən içmişəm. Bir atsa da böyümüşəm, həyat nədir dərk etmişəm. Müqəddəs bir ocağı da yad əllərdə mən görmüşəm. Baxmayaraq mən gənc idim, bunlara mən dözməmişəm. Bu vətənə, bu torpağa, ay ulduzlu bayrağımıza, o müqəddəs Quranımıza and içərək mən demişəm. Vaxt gələcək böyüyəcəm, öz borcumu mən verəcəm, dövlətimin keşiyini and içərək mən çəkəcəm. Yaş üstünə yaş gəlincə mən böyüdüm pillə-pillə, təhsili mən çəkdim önə, hərbi təhsil alıram mən bu vətəni qorumaq üçün. Bu vətəni qorumağı hər zaman önə çəkmişəm. Mən anama söz vermişəm, lazım gəlsə vətənim üçün durmadan qurban gedərəm. Mən şəhidlik zirvəsini hər şeydən uca bilirəm. Mən özümü bu ada da hər zaman layiq bilirəm. Mən Əyyubam, mən yazanam, mən sevənlərdən yazaram. Vətən üçün, torpaq üçün ölənlərdən mən yazaram. Mən şəhidlik zirvəsinə ucalananlardan yazaram. Mən yazaram, ilhamımı elə onlardan alaram. Bu vətən üçün canlarından keçənlərdən yazaram. Ürəyində vətən eşi olanlardan mən yazaram. Bir övladım olmadı ki, vətənə qurban deyim mən. Bəs Əyyub da nə eləsin ki? Demək özü qurban yetsin, çox sevdiyi o zirvəyə, şəhid olub o yüksəlsin. Əyyub Səlimxanoğlu.